Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avropa İttifaqı sanksiya siyasını genişlendirir. Oxu24.com'un Avropa bir saytına istinadla haberine göre son siyahda Məşədin İmam Cüməsi Ayetullah Əhməd Aləm Əl-Xudanın da adı yer alır. Qatı mühafizəkarlığı ilə seçilən Ayetullah dinc etirazçılara karşı repressiyada ittiham edilir. Hazırda İranın 204 fiziki ve 34 hüquqi şəxs Avropanın sanksiya siyasına salınıb. Onların Avropaya girişi qadağan edilib. İttifaqdakı hesabları dondurulub. Avropa İttifaqı həmçinin rəsmi Tehranı əcnəbiləri qurama casusluq ittihamı ilə həbs etmək praktikasına da son qoymağa çağırıb.